yeni xəbəri rəsmi YouTube kanalının dəyərli izləyiciləri hər vaxtınız xeyir videomuzu bəyənib yorumlarda dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Şabran rayonunda bıçaqlanma faktı baş verib. Milyaz bildirir ki, hadisə rayonun Molla Kəmallı kəndində qeydə alınıb. Kənd sakinləri 1967-ci il təvəllüdlü Səadət Kərimova və qızı 1992-ci il təvəllüdlü Sədaqət Kərimova bıçaqlanıb. Hər iki şəxs Şabran Mərkəzi rayon xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırmalar davam etdirilir.